Nəsimi rayonu, mənzil 20, Elmanov Tüyev küçəsi. Bax, həyətin, bax, hərəkəti belədir. Hamısı sinovala verdi, hamısı tökür, dağılır. Qarış. Buna bax, hələ bir vəziyyətə baxın, görün nə tər vəziyyətdədir. Bütün həyətin bu ikinci mərtəbədən çıxan uşaq, qısa da qırlar, qolu da qırlar, hamısı da qırlar. Artıq sebəzim budur mənim. Təmir edən yoxdur, qarış. Təmir edən yoxdur. Mənim evim başıma çıxır. Mənzilim, başıma. 4-5 nəvəm var. Hamısı altda durur. Dünən sıra gündə 4-5 belə taxta töküldü üstünə. Yaxşı ki, uşaqlar çəri girdi. O uşağın birinə bir şey olsa nə olar? Kim cavab verdi? Bunu mən sizdən xahiş edirəm ki, desinlər, ya təmir eləsinlər, ya bizi harasa köçürsünlər. Başqa şey biz istəmirik. Başqa bir şey istəmirik balacan. Ya təmir eləsinlər, ya da bizi harasa köçürsünlər. Bu ilə bağlanırsa müraciət eləmişsiniz, hansı aidət qurumlar? El demişəm, fövqələdiyə zəng eləmişəm, fövqələdiyə. 112-yə zəng elədim. Mənzil istismar idarəsindən dediyim gəldi. Şəkil müdürü gəldi, gəldi, baxdı. Mən ona heç nə demirəm. O gəldi, baxdı, gördü ki, baş pis çıxılmaz vəziyyətdədir. Dedi, biz xəbər verərik, hansı quruma verməliyik. Söküntü aparırlar, ora deyir, deməliyik. Onlar indi oraya deməlidirlər, deməlidirlər, bilmirəm. O gəlib baxıbdır bura. Nə vaxtdan yaşayırsınız burada? Biz burada 28 ildir yaşayırıq. 28 ildə, 89-cu ildən biz bu həyətdə yaşayırıq. Ermənistan köçkünüyük, balacan. 88-dən yaşayırıq, binada çoxdanın binasıdır. Bəlkə də 100 ildən çox yaşı var bu binanın. Bu binanı ya köçürsünlər, ya təmir eləsinlər, qoy bizim körpə uşaqlarımız var. Nə qədər körpə balalarımız var. Onların birinin başına düşdü, onların birinin başına düşdü. Uşağa bir şey oldu, xəsarət, ona kim cavab verə olacaq? Heç olmasa, təmir eləsinlər. Neçə ailə yaşayır burada? Burada 40-45 ailə yaşayır. Hər ənin evində 4-5 uşaq, 4-5 nəvə. Nəvələ çoxdur, bəlkə də 100-dən çox uşaq var həyətdə. Həyətdə 100-dən çox uşaq var, balacan. Hər ənin evində, elə şəxsən mənim 4 dənə körpə nəvəm var. Hamısı da qapıda yaşayır. Bax, buradan çıxır. İnan, 3 dəfə düşdü taxta. Yaxşı ki, uşaqlar çərdə olublar, çərdə oldular. Çərdə olmasa, uşağın birinin başına düşür, uşağı öldürərdi. Biz bura gələndə dedilər ki, bu ön səhər sizi köçürürlər. Nə mazad eləyin, təmir eləyin, heç nə eləməyin, köçürsünüz. Bax, and olsun Allah. Mən də dedim, ayşı, deməyə baxma. Sonra biri gəldi. Dedi ki, sizi köçürürlər. Aradan illər kesib, Allah aylar, kişi ölüb, qəbirdə çürüyüb, gedib, hələ biz burdayıq. O kör bu uşaqlar nə tər eləməlidir? Gələcək, hava qazan təmir eləyir mən. Ay oğul, qurban olun. Gərək evin yəsi olmasa, o evdə tərbiyə olmaz. Gərək bizim də jəkimiz, o biri, bu biri də bu ev üçür. Səhər onun körpə gül balaları. Bəlkə gecə üçdə uzaq olsun, uzaq olsun, qaldı altında. Jək artı başını saxlayan, heç arda. Cəmat əriyalını onu belə tikə-tik eləyərlər. Hər ən gül kimi zəhmət çəkib saxlayıb. Biz icra hakimindən, Bakı Sovetinin nümayəndələrindən köməkli istəyirik, gəlsin, baxsınlar. Dövlətimizdən köməkli istəyirik. Dövlət deyəndə icra hakimiyyətimiz var, Bakı Sovet var, gəlsin, baxsın, nə lazımdır bizə bir tədbir görsün. Nə ilə? JK bildirmiş, başqa yerə deməmişik, təkcə JK demişik, JK-də dedi, xəbərdarlıq eləyəcəm. İndi bilmirəm, eləyib, bəlkə də eləyib, bəlkə də eləmək bilmirik. O dedi, mən eləyərəm. Nə vaxt müraciət eləmişsiniz? Bir həftə bundan qabaq gəlmişdilər. Bir həftə olar. Gəlmişdi. Gəldi, baxdı, özü də mətəl qaldı.